Gelin bura. Ha? Bura gelin lan boz. Gel aferin. Gelin bura. Bak deyirəm. Bundan sonra onun ayağını ucu da bura deymir. Kimi deyirsən ay kızım? Ona ait şeyler burada olmasın. Abala kimi deyirsən de? Şey de köhnə ərimi. Hansı? Mama hansı nedir? Neçə ərim olub mənim? Hayat yoldaşım. Hamlet? Hə də ömür gün yoldaşım. Bir yastığa baş koyduğum yoldaşım. Gedəndə də başımın altından yastığı götürüb apardı. İndiyə kimi boks əlcəyi qoyub başımın altına yatırsan e? Bak dedim ha ona ait burada heç olmasın. Yaxşı da, yaxşı abala, yaxşı da. Olmasın, olmasın. Neyi, neyi da, olmasın. Dedim ha papa. Yaxşı da, bala eşittim de, eşittim. Eşittim, olmasın, olmasın. Ne deyim, sen niye bakırsın? Ayrı ayrı deyim mama. Ayrı ayrı deyim. Ay sağ ol. Ona ait bu kafede heç ne olmasın. Olmasın. Ay bala, ayağımı içti saxlayırdı da. Dedim de mama da. Yaxşı da, bala, yaxşı çıxart. Hesabləşdim ben, papa. Tut bunu. Nedir bu? Bak bu plakatı da. Kafenin girişinden sarsan sonra vaxtın olsa. Ay sağ ol. Nedir bu? Ha belə. Ha, Leble Guja kafesi. Yuxarıdan asın. Ha, vermə, boş vaxt tapıb sonra çıxıb asarım. Ay sağ ol. Ay kız, Uli, bu sola bakırsınız yoksa yok. Yakında şunda. Sen burada ne gezirsin ha? Hemen var, subay adamım. Özüm bilirim, hara istiyorum gelirim. Subay adamsan, ben... bura ailevi kafeydi bildin. Ben... İçim gelip burada elini koltuğun altına koyup o bir edep ses çıkardanlar yeri dönür bura bildin. Yaxşı görme. Yaxşı görme, yaxşı görme. Kimdi? Ya boştan, suptan zaten getirin de. Diyan, diyan. Ay, sen kan kalan. Alo. Alo. Bəli. Salam eleküm hanım, salam eleküm. Salam, salam. Buyuruş. Hanım, sizə kafenizdə yas mərasimi keçirdiniz. Yas mərasimi, bəli, bəli, olur, mərasim olur, bəli, bəli. Mərhum kimdir, özür istəyirəm? Özüm üçün istəyirəm, hanım, özüm üçün istəyirəm. Güneşdatdan gedirəm bu dəqiqə, trastıya. Formuzlarım tutur, bilsəm, bilmiyim. Aa, başa düşdüm, başa düşdüm. Gör nə deyirəm, sizi yuyub gətirənə kimi biz burada hazırlıq işləri görərik, narahat olmayın. Yox, yox, yox xanım, nə yumaq, səhər səhər çinmişəm mən. Əbi, yüngül bari yaxalanarsınız, narahat olmayın. Yüngül... Ay, papa... Qardaş oğlu, mənə qulaq as, sənin maşının hansındandı? Bəli, 07-di, 07-di. 07-di, mənə qulaq as, səndən artıq dərəcədə xahiş edirəm. Maşını aşırdan da sol tərəfi aşırdı. Mən bir dənə 07-dim var, sağ tərəfi yoxdur. Sənin maşının sağ tərəfi mənə lazım olacaq. Başa düşdün? Ay, papam 07-di vaxtıdır. Qardaş, qardaş, üzr istəyirəm. Palatqadan şəkilinizi asmaq üçün bir foto göndərə bilərsiniz bizim WhatsApp-a? Xanım, bu dəqiqə bir dənə selfie eləyirəm, göndərəm sizin WhatsApp-ınıza, yaxşı? Hə, göndərin, göndərin, narahat olmayın. Bax, mama, papa, işdir məni. Bu mərasim, bu məclis çox yaxşı mərasimdir. Bu məclisi yaxşı yola versin, yaxşı pul qazanacaq. Deməli, bax, papa, sən qəbri qazıtdurdun, sən ölünü yudun, mən isə ən çətin şeyləri öz boyuma götürdüm. Gəlib gedən qonaqlara deyəcəm ki, axır qəmimiz olsun, həmişə şatlıqlarda görüşək. Bu çətin şeyləri mən götürürüm üzərimə. Qızım, sən özünə çox əzab əziyyət verirsən, çox zülüm verirsən, yazıqsan. Özünə yazığın gəlsin, indi cavansan, hiss eləmirsən. 5-10 ildən sonra vallahımın altını çəkəcəksən, ağrısını çəkəcəksən. Ay, atam düz deyir, ay bala. Narahat olmayın da, mən sizə görə, siz rahat olun heç olmasa. Bir dənə məsələ var ki, o da çay məsələsi. Çayı kim dəmləyəcək? Uli! Burdan... Düdüd! Biz zəllavur sivirməyik. Nə var? Salam eşim, salam. Rəhdə uçuk edişim ki görəydə. Hara gedirəm, hara gedirəm? Hara gedirəm? Kafeydir, restorandır. Mən də paxmel adam. Gəlmişəm doğa içməyə. Doğa yoxdur. Yox deyil, pişirin də. Mənə bax. Çay dəmləyə bilərsən? Aa, çayı mən dəmləyirəm də. Sən zanlısın, biz evli olanda yadıma gəlməyir. Ama mən həmişə yiyib içən adamlar axırda çay içir. Biraz düzəldir adamı da. Mən bir yana çay yemirəm. Mən dəmlədiyim çaya hamı bilir ki, düstüqdü, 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 çay gəlsin, çay gəlsin. Kimin ağır yer canı, çay. Ayıb, yəni yaxsın, yaxsın, mahnı oxuyarlar. Yaxsın, yaxsın, qulaq as, sakin, mənə bax. Sən mənə diqqətlə qulaq as. Hamlet, özü yaxşı apar. Bəl. Qoy çayı Hamlet dəmləsin. Bəl. Birincisi, bu bizə imkan verməyəcək işimizi görə. Ömür boyu. Yaxşı. İkincisi də,
O mərhumdan mən xahiş edirəm, ilan dili çıxartdım ki, maşını elə aşırdı ki, sağ tərəfi salamat qalsın. Maşını elə aşırdım ki, 2107 yazısından başqa heç nə salamat qalmayıb. Hə, o mərhum çox məsuliyyətsiz adam idi. Oyun çayını ilə Hamlet dəmləsə əl olur. Qoy dəmləsə, amma axşam səni qovucuyur. İşdən sonra qovucuyursan. Öpüm, öpüm, öpüm. Hə, indi. Burnundan, burnundan. Gel çay o dəmlə. Gel çay o dəmlə. Gel, tamam, işə, işə, tamam, işləyirik. Gedirəm də çay, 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 ya. Aleyküm, hər vaxtınız xeyir olsun. Yaxından uzaqdan gələn qohumlar, dostlar, mərhuma haqqınızı halal edin. Mən bunları tanıyıram, bunlar hamısı yiyib içən oğlanlardır. Mən bilirəm bunlara nə çay vermək lazımdır. Uylala, uylala. Buna bak, buna. Səsə bak. Ay, bu səsin özüyle bir yetirirsem ben. Sən zanut. Ben bilirəm bunlara. Darıxmışsın, çayınızı Hamlet demir. Darıxmış, beş dəyə gözlüyüm. Yol verin, yol verin, yol verin, yol verin. Geldim kardeş, geldim, geldim. Bir yana, kimin ağrıyır canı, çayın. Ötürün, ötürün, geçsin, ötürün, geçsin. Ötürün, vurun, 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 geçsin, vurun, geçsin. Ne gider, ne gider, ay lala, ay lala. Ötür, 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 ötür. Geçsin kardeş, kardeşler. Merhuma hakkımızı halal ediyor. Halal olsun. Ay sen, buyurun, buyurun. Hamle, papa bayağıdan bunlara o sözü dizdirən bir halal olsun. Bunlar nəyəcə hamısı xorlan halal olsun deyir. Mən onların dillərini bilirəm də. Sən bunu necə elədin? Necə nə tərlədin? Nə elədim ki? Kür sənin başıma, sən yazsa zamanata araq verirsən? Araq verirsən deyəndə bir ax gördüm dilxordular, qanları qaradır. Təklif elədim də, məcbur eləmədim ki. Gördüm dilxordular, küsümlə həyatdan. Getdim bayaqlara o yeməyin yanına, gördüm aç dəmliyimlər. O ilələ. Yanımda qara, çığırtma, mığırtma. Dilimə bu dəqiqə çığırtma ilə. Nə gedər, nə gedər, uff. Pis getdi qardaş, pis gedir. Ya imkan ver yaşasınlar da. Əhqamı deyir ki, əhqı sıxsın. Vur geçsin də. Səni zəlil olasın. Nə deyə? Sən mənim başımın bəlasısan da, hə? Niyə? Sən qoymayacaqsan da mən bu həyatda yaşım, hə, mamlı? Yaşa da, həyat gözəldir. Papa, zəng elə o qəbri qazanlara. Dinən qəbri iki dənə eləsin. Bir dəqiqə, Uli. Uli, bir dəqiqə. Uldur. Ay, biz zəlil olasın. Ay, bir dəqiqə. Zəlil olasın.